Rusiyada Milli Müdafiə Jurnalının baş redaktoru, Dünya Silah Ticarətinin Təhlili Mərkəzinin direktoru, Rusiya Müdafiə Nazirliyi yanında İctimai Şuranın üzvü İqor Karotchenko media azı müsahibəsində Laçın dəhlizi barədə danışıb. Birincisi, Azərbaycanın Qarabağ bölgəsində hər hansı qanunsuz erməni silahlı birləşməsi terror qruplaşması kimi qəbul edilməlidir. İkincisi, Laçın dəhlizinin Rusiya sülh məramlılarının Rusiya sərhəd xidmətinin səyləri sayəsində Ermənistandan hər hansı bir silahlı insanın bura daxil olmaması üçün danışıqlar aparmaq lazımdır. Karotchenko bildirib ki, bütün erməni silahlı birləşmələri tərk silah edilməlidir. Əgər orada Ermənistan vətəndaşları varsa, onda Azərbaycan ərazisini tərk etməlidirlər. Bu, Rusiya ilə Azərbaycanın gələcək birgə hərəkətləri üçün danışıqlar mövzusudur. Laçın dəhlizi terrorçuların silahlı şəxslərin nüfuz etdiyi və silahların daşındığı bir qapı olmamalıdır. Bu məsələnin həll edilməsinin zərurliyi göz qabağındadır. Bəlkə də Laçın dəhlizinin işləməsi ilə bağlı yeni işçi qrupu yaratmaq məntiqi uyğundur. Bir neçə gün əvvəl Azərbaycan Prezidenti İlham Əliyev rəsmi İrəvana növbəti sərt xəbərdarlığını etdi. Dövlət başçısı Ermənistan Xarici İşlər Naziri Ara Ayvazyanın yanvarın 5-də Xankəndin səfəri barəsində dedi ki, bu addımlar davam etsə Azərbaycanın cavabı çox sərt olacaq. Heç bir xarici vətəndaş bizim icazəmiz olmadan o əraziyə gedə bilməz. Heç bir beynəlxalq təşkilat ancaq qırmızı xaç istisna olmaqla oraya gedə bilməz. Bu bizim ərazimizdir. Bütün dünya bu ərazini Azərbaycanın ayrılmaz hissəsi kimi tanıyır. Ermənistanın Xarici İşlər Naziri sən kimsən ki oraya gedirsən? Xəbərdarlıq edirik. Əgər buna oxşar addım təkrarlanarsa, bizim cavabımız çox sərt olacaq. Elə birinci dəfə biz Xarici İşlər Nazirliyi vasitəsilə onlara xəbərdarlıq etdik. Ondan sonra xəbərdarlıq başqa cür veriləcək. Onların ayağı oradan kəsilməlidir. Otursun öz ölkəsində prezident xəbərdarlıq nitqində bildirib. Bunun ardınca Azərbaycan Xarici İşlər Nazirliyi növbəti bəyanat yayıb və rəsmi İrəvanı ağlını başını yığmağa çağırıb. Bir daha vurğuluyuruq ki, Ermənistanın dövlət rəsmilərinin Azərbaycanın ərazilərinə qanunsuz səfərləri qəbul edilməzdir, Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin mətbuat xidməti idarəsi bildirib. Qeyd edilib ki, rəsmi Bakının icazəsi olmadan Ermənistan Xarici İşlər Naziri bir daha Azərbaycan ərazilərinə səfər edəcəyi təqdirdə bu Ermənistan tərəfinə baha başa gələ bilər. Azərbaycanın Dağlı Qarabağ bölgəsinin statusu ilə bağlı Ermənistan Xarici İşlər Nazirinin əsassız iddiasına gəldikdə isə Prezident İlham Əliyevin status məsələsini tarixin zibilliyinə göndərdiyini Ermənistan rəsmilərinə xatırlatmaq istərdik. Baş Dövlət Yol Polis İdarəsi yanvarın 18-dən 25-ədək 5 şəhər və 12 rayona giriş çıxışın hansı şərtlərlə icazə veriləcəyini açıqlayıb. İdarədən verilən məlumata görə 18 yanvar saat 00-dan 25 yanvar saat 00-ədək Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Şirvan şəhərlərinin və Abşeron rayonunun ərazisinə, eləcə də Lənkəran, Masallı, Cəlilabad, Şəki, Zaqatala, Quba, Xaçmaz, Yevlax, Bərdə, Biləsuvar və İsmayıllı rayon mərkəzlərinin ərazilərinə giriş çıxışı Azərbaycan Respublikası Nazirlər Kabinetinin müəyyən etdiyi orqanların əməkdaşlarına xidməti vəsiqə, diplomatik nümayəndəliklərin və beynəlxalq təşkilatların əməkdaşlarına, habelə onların yerli heyətinə müvafiq akkreditasiya kartları əsasında eləcə də qərarda göstərilən digər şəxslər barəsində məlumatlar işə götürən tərəfindən gücləndirilmiş elektron imzadan istifadə edilməklə icazə EGOV AZ portalına daxil edildikdən sonra ezamiyyə vərəqəsi əsasında icazə veriləcək. İdarə bütün hərəkət iştirakçılarını nəzərinə çatdırırıb ki, qeyd olunan şəhər və rayonların, həmçinin paytaxtın giriş çıxışlarında qurulan karantin keçid postlarında nəzarət profilaktiki tədbirlər 2021-ci il yanvarın 23-ünədək davam etdirilir və müvafiq icazəsi olmayan şəxslər həmin postlardan buraxılmayacaq. İngiltərə, Almanya və Fransa İrana çağırış edib. Yeni Avaz Komitası istinadla xəbər verir ki, İranın son günlər uranın zənginləşdirilməsi üçün atdığı addım dünyada bir çox ölkənin narazılığına səbəb olub. Bununla bağlı İngiltərə, Almanya və Fransanın Xarici İşlər Nazirliyi ortaq bəyanat yayıblar. Bəyanatda İran nüvə istehsalı ilə bağlı atdığı addımlardan geri çəkilməyə çağırılıb. Biz, Fransa, Almanya və İngiltərə hökumətləri İranın metal birləşməli uran istehsalına hazırlaşdığını elan etməsindən dərin narahatlıq duyuruq. İranı bu fəaliyyətləri dayandırmağa və dərhal birgə hər tərəfli fəaliyyət planı çərçivəsində götürülmüş öhdəliklərini yerinə yetirməyə çağırırıq. Qeyd edək ki, İran hökuməti Ali Möhsin Fəxrizadənin qətlə yetirilməsindən sonra uranın zənginləşdirilməsi istiqamətində yeni addım atacağını açıqlamışdı.
ötən il Azərbaycandan xarici ölkələrə 12 milyard 424 milyon 490 tam 14 min kubmetr təbii qaz ixrac edilib. Yeniyavaz.com Dövlət Gömrük Komitəsinin açıqladığı məlumatlara istinadən bildirir ki, bu həcmdə təbii qazın dəyəri 2 milyard 190 milyon 522 min dollara bərabər olub. Bu isə o deməkdir ki, xaricə satılan elektrik enerjisinin 1 kubmetrinin gömrük dəyəri 17 sent və ya mövcud məzənni ilə hesablandığı zaman 29 qəpik təşkil edib. Son bir ildə ixrac olunan təbii qazın gömrük dəyəri azalıb. Belə ki, 2019-cu ildə xaricə satılan təbii qazın 1 kubmetrinin qiyməti 19 sent olub. Təbii qazdan başqa ötən il xarici ölkələrə 1 milyard 323 milyon 517 min saat elektrik enerjisi ixrac edilib. Dövlət Gömrük Komitəsinin açıqladığı məlumatlara görə bu həcmdə elektrik enerjisinin dəyəri 59 milyon 802 min dollara bərabər olub. Ötən il xaricə satılan 1 saat elektrik enerjisinin qiyməti 4,5 sent və ya 7,7 qəpik təşkil edib. Məlumat üçün bildirək ki, təbii qazın daxili bazardakı qiyməti 20 qəpik, elektrik enerjisinin daxili bazardakı qiyməti isə 11 qəpiyə bərabərdir. Azərbaycan Respublikasında koronavirus infeksiyasından 650 nəfər müalicə olunaraq sağalıb, 402 yeni yoluxma faktı qeydə alınıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 15 nəfər vəfat edib. Hazırki dövrədə ölkəmizdə 226.951 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 214.423 nəfər müalicə olunaraq sağalıb, 2.998 nəfər vəfat edib. Aktiv xəstə sayı 9.530 nəfərdir. Ötən müddət ərzində 2.311.417 test aparılıb. Bugünkü test sayı isə 8.574-dür. Xırdalanda Heydər Əliyev Parkının yanındakı Zərifə Əliyeva küçəsində piyada yolunun üstündə tikilən obyekt sökülüb. Yeniyavaz.com xəbər verir ki, bir neçə gün əvvəl sosial şəbəkələrdə piyada yolunun üstündə tikilən obyekt ilə bağlı fotolar yayılmışdı. Məsələ ilə bağlı Abşeron rayon icra hakimiyyətinin mətbuat katibi Seymur Qasımbəyli Yeniyavaz.com açıqlamasında sözü gedən obyektin qanunsuz tikildiyini bildirmişdi. Ərazidə olan köç müvafiq razılıq alınmadan qeyri-qanuni şəkildə tikilib. Məsələ ilə bağlı icra hakimiyyəti tərəfindən sahibkara xəbərdarlıq edilib və şəhərin memarlığına uyğun gəlmədiyi üçün köşkün uzaqlaşdırılması üzrə işlər həyata keçirilir.